Gör nə qədər, nə qədər adəmlər çıxır ortaya. Bax, adəmin yolunu gedənlərdir, bax. Baban, bilirəm bu şeyi dediyini. Görürsün, nə qədər adəm yolu gedənlər var. Görürsün, baban, bilirəm bu taydandığını. Görürsən, nə qədər adəm kimi uşaqlar çıxır ortaya. Yetişdirirlər, yetişdirəcəklər. Hə, deməli dostlar, dostlar, dəyərli vətənlərim, dəyərli soydaşlarım. Ha, bəzilər deyir, Adəm uşaqda təkər qaraldırdı, nə bilim, gül satırdı, nə pox yirdi. Qələt eləyir. Sən, mən, bizim balalarımız necə ağrı acılarla böyüdü. Adəmdən də betər ağır vəziyyətdə çörək tapmadan böyüdük. Biz cəmiyyətin əxlaqını aşağı saldıq mı? Xeyr. Adəm kimi, Adəmdən kasıb 10 minlərlə, 100 minlərlə balalarımız var. Gör, nə qədər Adəm onları özünə tərəf çəkəcək, nə qədər cəmiyyəti pozacaq, özə tərbiyəsin biri də uşaq. Bəzi insanlar var ki, baxırsan, cavan oğlandı, sənə yardım istəyir. Bir dəfə eləyirsən, iki dəfə eləyirsən, məsələn, görürsən ki, elə bu səndən istifadə eləyir də. Onlara qarşı demişəm ki, yəni, siz də kişisiz də gelin işləyin, qazanın, mən niyə eləyim? Və elə bəli, çox kişilər var ki, sən ki, qadından bəli bu işlər. Sənin mıtığın var da, sənin mıtığın var da, sənin çalan dodaqların var, alt dodaqların var, üst dodaqların var, hələ arxada da bir şey, necə deyərlən, bir dal deşiyim var, məsələ, cavan oğlanların nəyi var? Və bilmirsən, indi də cavan oğlanların yardan çoxu səni kimi cırıqların pulunu yiyir. Bilmirsən, bilmirsən, cırıq pulu yemək moddadırsa, yedizdirmə də, bala özünü yedizdirmə. Gəl baxa ki, hələ, buna bax, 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 villası, villa bağışlayıblar buna. Bax, gəl baxa. Görürlər, yəqin görürlər varınızdır da, hə? Çox. Çox var. Var yoxsa yoxdur bu? Yox, normal, özü hamı kimi. Bəs mənə indi deyirlər, ev almışsınız. İşlər var orada, hə? Ondan bir az aşağı almışam, hə? Hə? Böyüyürdü. Şükür Allah, böyüyürdü. Yaxşıdır. Bəs o, bundan əvvəlki evin insanı qalır yerində, yoxsa satılır? O durur, o da durur. Ha, görürsən? Dallağı var, verirlər. Məndə yoxdur dallaq. Bütün dünya Qabildir. Hamı bilir ki, Qabil, ölkənin prezidenti Qabildir. Bütün bunu Azərbaycan bilir. Qabil prezident olmasa da, nadir halda ola bilər ki, belə proses Amerika, yəni desinlər ki, bu yox, bu olsun, sən başqa işdə məşğul ol. Belə-belə olsa da, o prezident o kürsüyə mən çıxardacam. Ən böyük güc mən olacam onu çıxardan ora. Özüm prezident olmasam da. Görürsünüz, bir dənə mənə qiymətli hədiyə atan varmı? Varmı? Yoxdur. Çünki bu imkanlı adamlarda birinci iş, pulu olanda namus şərəf olmaz. Bunu bilin. Pulu olanlarda namus şərəf olmaz. Yəni, o milyonları olanlarda. Zaten o milyonları haram yollarla qazanıblar. İkinci, bu xalqın pulu olanı da, imkanı olan da dallığa pul xərcləyir. Çünki dallaq səviyyəsindədir özü. Dallaq səviyyəsində. O da bax, ləman gəlsin, mənim yerim otsun, bir də məməşinin qara giləsinin qıraqlarını göstərsə, davay, şir atın göstərəcəm desə, ooo, şir də gələcək, pələk də gələcək. Bu xalqın səviyyəsi məməş səviyyəsindədir. Yəni, yarıdan çoxunun səviyyəsi baboş səviyyəsindədir. Bu xalq, qardaş, yenə deyirəm, əvvəl nəyə baxırdın sən cavan vaxtı? Mən karateyə gedirdim, daimi karate üçün onlarına baxırdım. Güləşə gedən güləşə baxır, şahmatçı şahmata baxır. Kim nə olmaq istəyirsə, mənzilin, niyyətin hara, mənzilin də ora. Qardaş, bugün Azərbaycanın, bağırsan, auditoriyanın böyük bir hissəsi baboşa, ləmana baxmaq istəyirsə, deməli, qızlar ləman olmaq istəyir, ərə necə atmaq, ərə necə atış gəlib sonra deyilə, bu andan şey, uşaq pulu o anlanda qayrışmaq pulu ilə yaxşı dolanmaq. Ev, zat, villa, nə bilim, nə, nə, nə. Bu yandan baboş olmaq istəyir Azərbaycan gəncliyi. Məsələn, onun üçün mən burada danışıram, mənə TikTokda 2000 adam baxır, bu dəqiqə baboş balerin oynasa ona 10 min adam baxır.
səviyyəsiz xalqsınız. Səviyyəsiz. Mən belə deyirəm, səviyyəsiz xalq, ya bir sonra deyirəm, mənim gözəl xalqım. Mən özümün bunu deməkdən bir tərəfdən deyirəm, səviyyəsiz xalqıyıq, geri zəkalı xalqıyıq, bəli. Bir tərəfdən də deyirəm, mənim gözəl xalqım. Xanımlar və cənablar, mənim gözəl xalqım. Mən gözəl xalqım deyəndə məni sevən təbəqiyə deyirəm onu mən. Baboş sevəni nəzərə tut demirəm. Xalqın məni sevən hissəsinə deyirəm. Xalq iki hissədən ibarətdir. Yarıdan çoxu şərəfsiz, alçaq, az yarısı da şərəfli, mərd. Mən o az yarısını nəzərə tut deyirəm şərəfli xalqım, çox yarısına görən deyirəm şərəfsiz xalqım. Və salam. Dəyərli əmələrim, dəyərli soydaşlarım, deməli, dostlar, yayımı bəyənin və paylaşın, dostlar. Deyirlər, ağsaqqallar heç nə bilmir. Hər poxu da yeməyi bacarırlar, baba. Buna bax, hər poxu yeməyi bacarır, bax. Baba, hər poxu yeməyi bacarır, bax. Şov göstərir, bax, meymunluq edir, bax, zaurun qabağında. Buna bax, siz Allah buna bax. Hər poxu yeməyi bacarır, bax. Hər poxu yeməyi bacarır. Oğlu deyir, tapıldı, oğlu sevinir, pay, pay, pay. Cəbhədə tapılmadı, şeydə, o Uruset'də. Başqa arvatdan olan oğlu. Əli Kərimli nə paylaşıb, gəlin baxaq. Əli bəy Kərimli, AXCP-nin sədri, müxalifət lideri. Varsa da, yoxsa da bir cəbhəmiz var. Niyaməddin Əhmədova qarşı təxribat hazırlandığını öncədən bilirdik, yazır Əli Kərimli. Cəza çəkmə müəssisəsində Niyaməddin Əhmədovla bağlı təxribat hazırlanacağı barədə ötən həftə Azərbaycan Saatı proqramında müsahibəmdə danışmışdım. Çox gözləmədilər, bugün məlum oldu ki, Niyaməddin Əhmədovu Karsa salıblar. Cəbhəçinin üzərində silah olmaz, cəbhəçinin üzərində narkotik olmaz. taparlarsa da deməli şər atırlar. Ancaq cəbhəçinin üzərində hökuməti tənqid edən yazı da ola bilər, şeir də ola bilər. Sizin bu qanunsuz hakimiyyətinizə qarşı olduğumuz sir deyil. Hansı cəbhəçi sizin hakimiyyətinizə tənqidi mövqeyini gizlədib ki, heç biri gizlətməyir. Ancaq tənqid hüquqi cəza üçün əsas ola bilməz axı. İctimai əsaslarla mühafizəçim olmuş Azərbaycan Xalq Cəbhəsinin fəalı 4 ildir şərlənərək siyasi məhbus həyatı yaşayan Niyaməddin Əhmədovun üstündə hakimiyyət əleyhinə şeir tapıldığı üçün, hakimiyyətin əleyhinə şeir tapıldığı üçün Niyaməddinin türmədə üstündə cərimə kamerasına karsa salıblar. Mənə qabil deyərlər. Mən özüm kimi canavarlar yetişdirmişəm. Mən özüm kimi canavar blogerlər görürəm. Mənə İlham Əliyev öldürsə də onlar edəcək bunu. Əminəm edəcək bunu. Onu karsa salan, o türmə rəisləri, Niyaməddin ora salan, sənin ağdaşlarından, sənin arvadının, ananın, bacının, körpə qızlarının, nəslinin dallağından, kilitrasından delikates pişirməyəcəm. Beşiktaş Qurban Qurbanov istəyir. Qurban Qurbanov Azərbaycanda o qədər şərəfsiz deyilib ki, Qarabağ futbol klubunun komandası. Qurban Qurbanov o qədər cinayət edib, o qədər korrupsiyaya girib ki, Qurban Qurbanovun Azərbaycanda aqibəti yaxşı olmayacaq. Ona görə Qurban Qurbanov kürdlər daşıyıb aparacaq. Hey, hökumətin sonudur da. Abdülbari Gözəlin dəstəyinlə Qurban Qurbanov hasta bir komandaya gedə bilər. Ancaq üzü qara qız kimi tullayacaqlar qırağa. Mən deyirəm sizə. Ruhu şad olsun, Balakəndi 6-cı şinif şagirdi dünyasını dəyişdi. Bax, budur bax. Balakəndi 6-cı sinif şagirdi dünyasını dəyişdi. Bəyəxlar, 6-cı sinif şagirdi Mingəçevirin 3 saylı məktəbində sus düşübdü evdə, qanından narkotik çıxıb və bu uşaq da rəhmətə getdi. Deməli, bunu da yəqin ki, bilməyiblər, bunu da qanına axtarsalar, qanından narkotik çıxacaq. Buna baxın. Cəmaata nağıl danışan, Məlik Məhməd nağılı danışan, Hacı Şahinin qəbrinə ziyarətə
yüz minlərlə adam gəlir. Ancaq cəmaatın İlham Əliyev tərəfindən bədbəxt xalqın məhv edilməsindən yazan Elmar Hüseynovun qəbrini ziyarət eləməyə 5-6 adam gəlir. Baxın ha. Biri Elmar Hüseynov, Monitor jurnalının rəhbəri. Məlik Məmməd nağılı danışanın artıq qəbrindən də ziyarətgah eləyib istifadə edirlər. Hökumət ölüsündən də pul yığır. Ancaq, baxın, biri diktatoru dəstəkləyən Məlik Məmməd nağılı danışan Hacı Şahin, biri də xalq üçün yazan, xalq üçün fəryad eləyən Elmar Hüseynov. Məlik Məmməd nağılını danışanın ziyarətinə yüz minlər gəlir, hələ İlham Əliyevə pul qazandırırlar. Ancaq bu demokratik, bu diktatora qarşı mübarizə aparan Elmarın qəbrinə 5-6 adam gəlir. Uzun sözün qısası budur, bax, Kürt bayrağı, Sevinç Şadlıq Sarayı, ala baxın. Sevinç Şadlıq Sarayında Kürt bayrağı açırlar. Həmən o idmançılardır. Bax, onların birinin toyu olub. Həmən o bəylərin idmançılarının birinin toyu olubdu. Toyu olubdu. Baxın. Baba, bəylərin. Sizi canlı göstərək də toy. Ala, baxın. Ala, baxın. Ala, bax. Ala, baxın. Ay, millət. Toydu, baxın. Bakıda Kürt mahnısı, Bakıda Sevinç Şadlıq Sarayında toydu, bəylərin qohumlarının toyu, baxın. Baxın ha, Kürt bayrağı açırlar, ki, baxın ha, ay millət, Sevinç Şadlıq Sarayı, ay Erdoğan, körsan mı, ay körez, ay bunax Erdoğan, bunax, bax Erdoğan, bax. Bəylərin qohumu da araşdıra bilərsən. İlham Əliyevin təhlükəsizlik xidmətinin rəhbəri. Baxın, 5 dəqiqəli videodur. 5 dəqiqə ancaq Kürt mahnıları, ancaq qaballar. Baxın. Hər yer Kürt bayrağı. PKK-ya, Şadlıq Sarayında PKK-ya sağlıq deyirlər. PKK-ya sağlıq deyirlər. Murad Karayılanın şərəfinə tost deyirlər. Öcalanın şərəfinə tost deyirlər. Ay Erdoğan, ay bu İlhama qardaş deyib, pula görə hər şeyini, namusunu da mı satırsan, ə sənə? Vətənini də mi satırsan, ə vətən demək, namus demək. Ay Erdoğan, bu İlham Əliyevin niyə dərsini vermirsən? Pul kardeşisin, bircə dəfə deyən Azərbaycan kardeş xalq deyəndə, elə hər zaman kardeşim Erdoğan, kardeşim Əliyev, kardeşim Əliyev, İlham kardeşim. Bir dəfə dedən Azərbaycan xalqı, kardeş xalqım deyəndə. Buna bax, hamısı boynunda Kürt bayraqları, PKK-ya sağlıq deyirlər, Qara İlanın zakazı, nə bilim, Öcalanın zakazı, Öcalanın nə bilim nəyi. Buna, budur bax, hamısı, baxın. Baxın, hamısı PKK-nın liderlərindən də gəlib bura. Deməli, mən bir şey danışım. Sizə çoxdan da danışmıram, amma. Təkrar bəzi vaxtı mən təkrar... bəzi vaxtı mən təkrar bir dediyim sözü bir də deməyi xoşlamıram. Ancaq elə bir məsələlər var ki, onu daimi təkrar edəmək lazımdır. Təkrar biliyin anasıdır. Biz unutqan xalqıyıq. O soyqırımlar olub bizə, o bizə acımasızlıq eləyiblər, bizə divan tutublar. Onları təkrar eləmək lazımdır. Birincisi, Azərbaycanda bu kürtlər hardan gəldi? Bax, deyirəm sizə. 5000 İrandan kürt gətirdilər. O Laçın-Kəlbəcərə, Qubadlıya. Bu bölgələrdə o vaxtı bir rayonda 3000-5000 adam yaşayan vaxtı, bir rayonda uşaqlı böyülü 3000-5000 adam yaşayan vaxtı. Yəni 19-cu əsrin əvvəllərində. Böyük Kürdistan, Böyük Ermənistan, hansısa bir ideologiyalar çərçivəsində Qubadlı, Zəngilan və Laçına 5000 kürt gətirdilər. Onların ən çoxunu Qubadlıya yerləşdirdilər. Və
Və onlar hamısı hazırlıqlı milliyyətçi olublar. Bugün oradan çıxan kürdlər, hamısı var, kürd qardaşlarımız var, çoxsu da məni sevirlər. Onlar o kişilərdən, yəni nəvələrin nəticələridir. Sözüm indi ondan gedmir. Haçansa gəlir, biz də haçansa gəlmişik. Haçansa gəliblər, bizim qardaşlarımız, bacılarımızdır. Və indi mən burada bir nəvər var, mən şəkilini qoymuşam. Bax, bu kişi var, ha, bax, bu kişi. Bax, indi də Bakıda, bax, Bakıda Sevinç Şadlıq Sarayında kürd mahnıları oxuyurlar, evi yox. Oxumaq olar mahnılarını. Problem yoxdur kürd mahnılarında. Amma PKK bayrağı açırlar. Baxın. Sevinç Şadlıq Sarayıdır. Baxın, Sevinç Şadlıq Sarayıdır dostlar. Sevinç Şadlıq Sarayıdır. Baxın dostlar. Dostlar, Sevinç Şadlıq Sarayıdır. Bu videonu zaten Facebook'ta paylaşacağım. Bakın, Sevinç Şadlıq Sarayında Öcalan'ın Öcalan'ın sağlığına tost deyilir. Qara ilanın sağlığına tost deyilir. Bakın, ay dostlar, ne olar ki? Kürt bayrağı da olar, kürtler mahnısı da olar. Problem değil, biz onlarla elə, mən onlarla elə intrigam yoxdur. Qoy devletleri de olsun, mahnılar da olsun. Ama bizim Sevinç Şadlıq Sarayında Qara ilana, Öcalana sağlık demek, PKK bayrağı açmak, Kürt bayrağı açmak, bu neye lazımdır? İndi yaxşı, hansısa bir toyumuzda, düğünümüzde Azerbaycan bayrağını kaldıranda 50 tane polis tökülür. Hansısa bir Polat Həşimovun belə evinin qabağında aslan bayrağı indirdiler ki, prezident keçəcək buradan. Bayrağ buranı pis göstərir. O gün şəhidin dünən göstərən plakatını Mehribanın şirkəti aşırdıb ki, Şəhidin plakatı şirkətin obyektin qabağını pis göstərir. Görürsünüz mü, indi bizi, bizi sındırırlar, indi bir devlet kimi, millet kimi məhv edirlər. Azərbaycanı yezdi kürd, dənizdən dənizə böyük Kürdistan yaratmaq istəyirlər. Ermənilər sıxışdı, zəiflədi. Ya erməni, böyük Ermənistan, ya böyük Kürdistan yaratmaq istəyirlər. Onda bir parçası, bir qulağını biz tərəfi işarə edirlər.